25-ci ildə Azərbaycanı İran ediblər. 100 ilin içərisində. Həmin bu kürəsəlçi qüvvələr. Bugün Amerikadan, oradan, buradan Wilson modelindən hərəkətə keçən qüvvələr Azərbaycanı İran yapıblar. Amma bugün Türk millətinin qudsal mücadiləsi onu tələb edir ki, biz tarixi ədaləti bərqərar edək, Azərbaycanı Azərbaycan yapaq. İran Azərbaycan adlı bir qondarma ad arxivə getməlidir. Onun mücadiləsi gedir. Bu baxımdan da Tehran, da Təbrizdə və bütün Türk şəhərlərində olan Azərbaycan Milli Hərəkatı, mən düşünürəm ki, bəlkə də Bakıdan da və digər böyük şəhərlərdən də və eyni zamanda yurt dışında olan Azərbaycan adına fəaliyyət göstərən təşkilatların hamısından daha ağıllı və doğru qərar verib Fars faşizmin böyük mənada Fars faşizmin oyununa gəlmədi, kürəsəlçi qüvvələrin oyununa gəlmədi və öz iradəsini ortaya qoyub Azərbaycan davasını apardığını sübut etdi. O xanım var idi Tehranda öldürülən. Bəli. O xanımın adından müxtəlif qəhrəmanlıq obrazları yaratmaq var idi. Amma mən çox istəyərdim ki bizim operatorumuz Atilla Əfrəyinin şəklini qoysun. Mən onun haqqında danışım. Buyurun. Bəli. Baxın, 16 yaşlı gənc. Bu Atillanın gerçək adı Atilladır, Zahir bəy. Azərbaycanımızın güneyində belə ad. Orada axı icazə. Bəli, bəli. Görürsüz, Atilla Əfrəyi. Ərfəyi. Bu kimdir, Zahir bəy? Atilla Ərfəyi. Olayların Atilla da. Bu Atilla 16 yaşındadır, Zahir bəy. Mən istəyirəm ki, onun şəklini biraz qabarıq göstərim. Bütün dünya türklüyü bu bizim gənc oğlumuzu görsün. Atilla Ərfəyi Təbrizin bir qəsəbəsində yaşayır. Bəli. Olayların ilk günlərində Təbrizə gəlir ki, meydanlarda Azərbaycan Milli Hərəkatının yanında olsun, dış güclərin oyununa Milli Hərəkatın getməyində iştirak etməsin, onun qarşısını alsın. Bu öz təşəbbüsündən gəlir. Bunun adı Atilla. Görünür, babası, ailəsi bir türkçü ailədir, millətçi ailənin övladıdır. Atilla Ərfəyi eyni zamanda meydanlara çıxanda çıxmır. Mitinglərin iştirakçısı deyil bu. Bəli. Sadəcə xiyabanlar deyirlər onlar. Parkda və gəzir ki, görüm nə ola bilər, kimlər burada, hansı marjinal qüvvələr millətimizin əleyhinə qarşı hansı şüarları səsləndirə bilərlər. Necə ki, olayların birinci, ikinci günü bilirsiniz, Şahsənin yanındayıq, Azərbaycan oyaqdır, Kürdistana dayaqdır, şüarları verdirib Azərbaycan hərəkatını caydırırdılar. Onlar olmasın deyənə bunlar gəlirlər ki, onların qarşısını alsınlar. O zaman bunu ittilat məmurları həbs eləyir 16 yaşında gəncin. Bu gəncin özəlliyi nə də olur, Zahir bəy? Gənc farsça danışmır. Həbs olunur, nə qədər sual verirlər, deyirlər, mən bu dili bilmirəm. Cavab vermir. Allah Allah, eşq olsun. Gör, belə qeyrətli. 16 yaşında gənc ölənə qədər döyülür, Zahir. Bunun bir dəqiqə çox sayılı qırıq yerləri var. Burun, baş, bədən, hər yerində. Nə qədər eləyirlər, bunu farsça danışdıran bilirlər. Farsça sual verirlər, birinə cavab vermir. Mən türkəm, deyib türkçə sual verim. Valla, belə söz, bax, söz adamının söz tapa bilməməsi budur. Bu yerdə. Atilla Ərfəyi bu hərəkatın simvol ismidir. Mən hesab edirəm ki, bunun bütün şəkilləri hər yerdə paylaşılmalıdır. Bu yaxın gələcəkdə lider deyirdi. Bəli, 16 yaşında bizim Atillamıza baxın. Özü ada baxın, Təbrizdə Atilla meydana çıxır. Atilla öz adımla, öz Türk iradəsindən sözünü deyir. Farsca nə qədər buna sual verirlər, cavab vermir. Türkçəm deyir, mənə türkçə suallar verin öz dilimizdə və farsların bütün suallarını rədd edir. Tamaşaçımız yazır ki, Atilla azad edilib, çox şükür, bilmirəm, dəqiq məlum. Bəli, Atilla dünən azadlığa buraxılıb, bəli. 400 milyon tümən cərimə valideynləri banka yatırımı etməklə Atilla'nın azadlığa çıxmasını təmin ediblər. Bu dəqiqə ev tustağı da o haqda danışacaq təbii Zahir bəy. Atilla Ərfəyi bugün ailəsinin yanındadır, amma müalicə olunur.
Mən düşünürəm ki, bugün o İranda ayrı-ayrı marjinal güclərin, qəhrəmanlarını təbliğ edənlər var. Ha. Onlar Avropadan, Amerikadan maddi güc toplayıb elə Atilla'nın ailəsinə göndərməlidirlər ki, onun o cərməsi ödənsin. Və onun sağlığını keşiyində hərkəs durmalıdır. Yoxsa... Mən çox sevindim Candar bəy, həqiqətən də. Yəqin ki, bu növbəti Güney Azərbaycanın səsi verilişini elə Atilla'ya həsr edəcəyik. Mən düşünürəm ki, onun adına bir ayrıca proqram olmalıdır. Ona həsr edəcəyik inşallah ki, görün Azərbaycanın, deyirik ki, Güney Azərbaycanın, burada da yazırız, lider kim olmalıdır? Lider elə 16 yaşında Atilla'dır. Atilla'nı bugün özə, Zahar bəy, açıq deyim ki, sosial şəbəkələrdə də yəqin artıq rast gəlinərdi. Azərbaycanımızın günündə artıq hər kəs tanıyır. Atilla'nın bugün qəhrəmanlığını hər kəs bilir. Budur lider. Budur hərəkatın simbolu. Uşağa əziyyət verirlər, zülüm verirlər, fars dilində danışır. Bugün bu Atilla Ərfəyinin biz şəxsində Azərbaycan Milli Hərəkatının nə qədər doğru yolda olduğunun canlı şahidləriyik. Atilla Ərfəyi kürəsəlçi qüvvələrin oyunu pozan bir gücün təmsilçisidir. Marjinal güclərin, terörist qüvvələrin, Azərbaycan torpaqlarına göz dikənlərin anının ortasından yumruğunu vuran bir gücün təmsilçisidir. Budur Türk millətinin şərəfli övladı və simbol ismi Atilla. Atilla adınla biz, mən şəxsən, şəxsi adıma, partinin adına Atilla'nın valideynlərinə öz təşəkkürümü bildirirəm ki, belə bir gənc böyüdüblər. Artıq bu gənc Azərbaycan Milli Hərəkatının simboludur. Onun bütün rəsimləri mən düşünürəm ki, hər yerdə asılmağa layiqdir. Bəli, burada indi Veys Qurt yazır ki, Zahar bəy, Atilla'yı telefonla danışdır verilişdə. Dəyərli izləyicimiz, Atilla bugün Güney Azərbaycandadır və onun bizim bilirsiniz ki, Reaksiya TV və Güney Azərbaycanın səsi proqramı İranda rəsmi kanallar vasitəsilə, media vasitəsilə yazdılar, pozdular, bizi düşmən elan elədilər. Atilla'nın burada danışması onlara ciddi problemlər yaradır. Mən inanıram ki, yaxın bir müddətdə Atilla'nın səsini biz eşidəcək. İnşallah. Özü bir yerdən çıxacaq, millətə bəyanatını da verəcək, mesajını da verəcək. Mən... Zahar bəy, bu Atilla bugün qabardı. Təbii ki, o hərəkatın qarşısını tək başına almadı. Atillalar aldı. Azərbaycanımızın göynəyində bu cürə nəhəng Azərbaycan şərəfli övladları var. Siz görün, indi o Atillanın valideynləri kimdir, dəyərli izləyicilər? İranda Türk adını qoymaq qadağandır. Qoya bilməzsən, qoya bilmirlər. Bütün artıq Azərbaycanımızın göynəyi 50 milyonlu Türk Atillanı tanıyır. Bugün artıq Azərbaycan Respublikası da tanıyır, Türkiyə də tanıyacaq, dünya türklüyü Atilla'nı tanıyacaq və tanıtdıracaq. Bəli, bu millətin, görürsünüz, saçını kəsən, paltarını dəyiş, anadan gəlmə paltarlarını çıxaranları reklam eləyirdilər, doğrudur mu? Bəli. Amma şərəfli türk övladı, mən farsça suallarınıza cavab vermirəm, türkəm türk dilində danışacağım deyər, fars faşizminə meydan oxuyub. Budur Azərbaycanın şərəfi, Azərbaycanın ləyəqəti siması. Biz bu cür övladlarımızla fəxr eləməliyik. Və indi görürsünüz ki, bu övlad Təbrizin, Azərbaycan şəhərlərinin qarışmasının qarşısını alır. Faşizm onu döyür. Azərbaycan Respublikası bugün Turan yönündə, Turan Birliği uğrunda bu cəhadlı aparan bir dövlətdir. Bu dövlətin paralel dövlətin deyil. Üzərinə getmək olmaz. Paralel dövlətin üzərinə getmək lazımdır ki, dövlət rahat Türk dünyasından birləşə bilsin. Və eyni zamanda Azərbaycan bütünləşə bilsin. Bu Zahar bəy, mövzumuz ondan gedirdi. Bu Atillalar meydanın qarşısını aldı, ixtişaşların. Azərbaycan marjinal güclərin Azərbaycan şəhərlərinin qarışdırmasının qarşısını aldı. Amma rejim Atillalar həbs etdi. 12 min milli hərəkatımızın fəallarını həbs ediblər, Zahar bəy, bu günlərdə. 12 min. Düzdür, onlar zaman-zaman azadlığa çıxırlar. Təbii ki, o 12 minlik bir güc meydanlara bütün xalqı çıxarsaydı, İranda böyük ixtişaşlar olacaqdı, amma Xamneyi başda olmaqla, dostu Biden'lə və o İraqın qüzeyində oturan Bərzaninin də bu işin içərisində olaraq hərəkətlərinlə
ve PKK'nın lideri de Ocalan'ın ve onun bütün çevresi bu işin içerisinde olarak o 5 milli silahlı kuvvetlerle Azərbaycan xalqını darmadağın elib qıracıydılar. Qeyd edelim ki, VPN'le bizi Cənubi Azərbaycandan izleyirlər ve indi bir izleyicimiz yazır, adını çekmeyeceğim təhlükəsizlik baxımından. Yani görenler görür ama deyir, atası dünyasının dəyişib Atilla'nın. Atası yani, bu olaylarda. Bilmirəm. Yazın zahmet olmasa, bu olaylarda dünyasını dəyişib yoksa evvelden dəyişib? Bu olaylarda da dəyişsə belə, başka zamanda da olsa, bugün Atilla'nın milyonlarla kardeşi var. Bəli. Milyonlarla övladım deyəcək, Atilla'ya onun artık Türk kişiləri var. Ola ana olacak Azerbaycan anaları var. Bazı onlara olacak Azerbaycan kadınları var. Hı. Atilla bugün artık milyonların sevdiği bir kişidir. Erdir 16 yaşına bakmayarak. O büyük bir şəxsiyyətdir. Onu da biz her zaman təqib edəcəyik. Bu ad gələcəkdə Azerbaycanın bütünləşməsində və eyni zamanda İranın Azerbaycan olmasında büyük rol oynayacak. Buna da hər kəs Atilla olacak. Azərbaycanımızın güneyinde her kəsin adı, mən hesab edirəm ki, bu gündən Atilla olacaq. Her kəs deyəcək ki, mən Atillayam. Bunun davası gedəcək. İndi burada önemli, mən bir məqama gəlirdim. Buyurun. Fars faşizmi İranın karıştırmasının karşısında duran bu qüvvələri həbs etdi. Üzür istəyirəm, deyir ki, qabaq atası rəhmət eləsin. Allah rəhmət eləsin. Amma biz onun qardaşıyıq. Biz onun hər cürə yanındayıq. Mənəvi dəstəkçisiyik. Və indi bu Atilla ilə bağlı da ayrı-ayrı qurumlar var. Biz onlarla da danışarıq və mesaj veririk ki, gedib PKK'nın sloganlarını Azərbaycan şəhərlərində səsləndirən Federal İran deyib Azərbaycanın şahın qucağına tullandırmaq istəyən o qüvvələr Atilla'nın yanına gəlsin, hələ gec deyil. Bəli. Əgər gəlməyəcəksiniz, sizinlə biz başqa cür danışacaq. O güclər ki, Zahir bəy, xalqı meydanlara çağırırdı. Amma hansı şuarla? PKK'nın iş qurultayında qəbul olunmuş qadın yaşam özgürlük. Bilirdiniz mi bunu siz? Azərbaycan təşkilatlarının üçü, beşi. Bəli. Bu şuarla çıxış eləyib Azərbaycan xalqını meydanlara çağırır. Hansı şuarla? Qadın yaşam özgürlük. O şuar 70-ci illərdən PKK'nın iş qurultayında qəbul olunmuş şuardır. PKK'nın? Bəli. Qadın yaşam özgürlük? Bəli. Hansı təşkilatlarda olur? Beşli haqqında mən demişəm. Bugün adların da təbii ki, bunlarla mücadiləm dərinləşəcək. Mən əslində Candar Bey, onun tərəfdarı deyiləm. Üzr istəyirəm. Nəylə bağlı? O təşkilatların adları ilə bağlı. Bugün bir milli mücadilə var. Bir Bütöv Azərbaycan məsələsi var. Biz burada başlayaq bir-birimizi ittiham eləməyə, bir-birimizi qırmağa. Bizim bugün birlik vaxtımızdır. Dünən səhv eləyiblər, bugün o səhvlərini etiraf eləyib gəlsinlər. Ona görə dedim ki, şans veririk. Bəli. O səhvlərini düzəlsinlər, desinlər ki, biz başımızı divara vurmuşuq, böyük yanlışlıq eləmişik. Mən səhv eləyə bilərəm evimdə, şəxsi həyatımda. Amma milli hərəkatda səhv eləmək xəyanətdir. Bunu hər kəs bilir. Bu, çünki sən millətin taleyi ilə bağlı qərar verirsən. Bəli. Sən Azərbaycan xalqını meydanlara çağırsaydın, Azərbaycan xalqı da sənin kimi qüvvələrin sözünlə meydanlara çıxsaydı, Fars faşizmi, mən faşizmindən də Xamini tək nəzərdə tutmuram, ha, Fars faşizmi daxildir Xamini qüvvələri, Tehranın döyüş hökuməti, onun özünə müxalif olanlar, eyni zamanda yenilikçilər cuva çevrəsində, şahçılar, xalq mücahidləri, bir də Kürt milləti adına fəaliyyət göstərən terrorçu güclər. Bunlar xalq mücahidləri, onların təmsilçisi olaraq Fars faşizmidir, paniranizm uğrunda mücadilənin bunlar iştirakçılarıdır. Onlara nəfəs verdirmək, Azərbaycan Milli Hərəkatını ayaqlandırmaq deməkdir. Onlar o yanlışlığa yol veriblər, PKK'nın şuarlarını səsləndiriblər. Ve aynı zamanda milletin övlatlarını reklam eləməyiblər.